Onlayn dərslərdə iştirak etməyən tələbələrə qayıb qoyulmur. Bu barədə məlumatı Təhsil Nazirinin müşaviri Elnur Məmmədov bildirib. O bildirib ki, Təhsil Naziri təhsil müəssisələrinin məsafədən tədrisinin təşkilli işinə dəstək verir və bununla bağlı ali təhsil müəssisələrinə 18 mart və 30 tarixli məktublarla öz tövsiyə və göstərişlərini göndərib. Tələbələrdən xahiş olunur ki, məsafədən tədris prosesində fəal iştirak etsinlər və onlar üçün yaradılmış bu fürsətdən tam yararlansınlar. Eyni zamanda, bəzi tələbələrin informasiya və kommunikasiya texnologiyaları avadanlığına və tələb olunan rabitə keyfiyyətinə çıxışı yoxdur və bunu anlayışla yanaşaraq məsafədən tədrisə obyektiv səbəbdən qoşula bilməyən hər hansı tələbəyə qarşı cəza tədbiri nəzərdə tutulmayıb. Qısa desək, qayb qoyula bilməz.